Bugündən etibarən dayanıqlı və operativ sosial təminat agentliyinin 1 və 2 sayılı Bakıdos mərkəzlərində vətəndaşlara xidmət göstərilməsi proseduru bərpa edilib. Vətəndaşlarımız gələn vətəndaşlara təklif edirlər ki, əllərini dezinfeksiya etsinlər və yalnız və yalnız içəri maska ilə buraxılır vətəndaşlar. Bundan başqa sosial məsafənin qorunması məqsədi ilə içəri bütün vətəndaşlar birdən-birə buraxılmır və qapının ağzında növbəlilik yaradılıb.